Tədbir iştirakçıları öncə general Mahmud Əbilovun Qusar şəhərinin mərkəzində ucaldılan abidəsini ziyarət edib. Daha sonra qonaqlar dünya şöhrətli generalın çətin, amma şərəfli həyat yolunu əks etdirən foto və sənədlərin nümayiş olunduğu sərgi ilə tanış olub. Qusar Heydər Əliyev mərkəzində keçirilən tədbirdə sərkərdənin şanlı mübarizəsi, müharibələrdə qazandığı böyük zəfərlərdən söz açılıb. Qusarın Uğur kəndində anadan olan general-mayor Mahmud Əbilov döyüş xidmətlərinə görə 5 qırmızı bayraq, 1-ci dərəcəli vətən müharibəsi, 2-ci dərəcəli Kutuzov, Suvarov, Bogdan Khmelnitski, eləcə də Amerika Birləşmiş Ştatlarının və Polşa Respublikasının ordenləri ilə təltif olunub. Cəsur sərkərdə həm yerlimiz general Mahmud Əbilovun 120 illiyi idi. Bu münasibətlə tədbir keçirtmişik. Yəni generalın həyat yolu, fəaliyyəti bugünkü gənc nəsil üçün bir örnəkdir. Və biz də Tarix Yaşasaq Muzeyi olaraq sözsüz ki, bizim borcumuzdur və onları həyatını öyrənmək, təbliğ etmək, gənc nəslə çatdırmaq, özümüzə borc bildik. Müxtəlif qoşun birləşmələrinə komandanlıq edərək Volxov, Şimal Qərb, 2-ci və 3-cü Belarus cəbhələrinin tərkibində faşist işğalçılarının darmadağın olunmasında fəal iştirak edib. 1998-ci ildə ümummilli lider Heydər Əliyevin imzaladığı sərəncama əsasən general-mayor Mahmud Əbilovun 100 illik yubileyi təntənəli şəkildə qeyd olunub. Tədbirin sonunda ARB-nin istehsalı olan Kiçik Kəndin Böyük Generalı adlı sənədli film nümayiş olunub. İlahə Məmmədova, Məhərrəm Bağırov, Qusar. Müxtəlif vəzifələrdə çalışan Əbilov böyük vətən müharibəsi başlayanda 146-cı əlahiddə atıcı briqadanın